Lənkəranda bir gecədə 2 kişi meyli tapılıb. Meyitlərdən biri Lənkəran şəhərinin Heydər Əliyev prospektindəki evlərdən birində aşkarlanıb. Hadisə yerinə rayonun hüquq-mühafizə orqanları və əməkdaşları cəlb olunub. Meydə baxış zamanı onun 50 yaşlı Vüqar Novruzov olduğu məlum olub yaxınları ondan 2-3 gün idi ki, xəbərsiz olduqlarını bildiriblər. Digər bir kişi meydin isə rayonun Vilvan kəndində yerli sakinlər tərəfindən aşkar edilib. Meydinin İsmihan Əzimova məxsus olduğu müəyyən edilib. Vələn şəxsin bir neçə ildir tək yaşadığı bildirilir. Meydler məhkəmə tibb ekspertizə və patoloji anatomiya birlinin Lənkəran rayon şöbəsində təhvil verilib. Faktlarla bağlı araşdırmalar aparılır.